Yasamal rayonu Əsəd Əhmədov küçəsində yaşayan patrulaz izləyicimiz qaynar xəttimizə video görüntü göndərib. Bildirir ki, qeyd olunan küçədə şəhid Ravil Hümbətov və İlqar Bürcəliyevin xatirəsinə şəhidlər bulağı tikilib. Bulağın təmizliyi, səliqə sahmanı da qaydasındadır. Amma nədənsə bulağın suyu gəlmir. Axı, şəhidlər bulağı insanların həmin bulaqdan istifadə edib şəhidləri yad etməsi məqsədi ilə tikilir. İzləyicimiz onu da bildirib və digər video görüntü ilə göstərib ki, həmin vaxt ümumi olaraq Yasamal rayonunda su təchizatında problem olmayıb. Yəni orqanlar sonra deməsin ki, bütün Yasamalda su olmayıb deyə bulağa su gəlməyib. Baxın, bu da bunu da çəkirəm ki, soyudu məsinlər ola bilər, arxadan xəttə çəkib video çəkib. Bu görürsüz, bu xətti açıqdır. Yəni bağladım, elədim, fərqi yoxdur. Yəni bu su gəlmir. Xüsusən də səlahiyyətli orqanlara çatmaq üçün səhifədə paylaşılacaq. Amma şəxsən öz profilim Kənan Dalğadır. Nəsə uzun qısa prosesi, rəsmisi, zadı, ayı əzərini. Şəxsən bu bulağın aylıq su pulu hesabını mənə göndərsinlər. Şəxsi, belə deyim, direktimə və yaxud mobil nömrəmə. Hər ay bunu mən ödeyim. Valla, bu elə bir ki, bu küçədə yaşayan bir sakin kimi, yəni mən bunu borclu bilirəm özümə və şu suallarda imkan çatır. Bir Allah şahiddir ki, bunu da eləyim. Amma bunu elə bulaqları susuz qoymuyor da, onun da yəni. Ümid edirik ki, məsələ tezliklə həllini tapar. Elxan Vahitov, Gülnar Ələmdar qızı, Patrul AZ.